Ölkə Prezidenti İlham Əliyevin apardığı məqsədyönlü və ardıcıl siyasət nəticəsində Respublikamızda iqtisadi inkişafın hər tərəfli yeni mərhələsi yaşanır. Ölkədə həyata keçirilən iqtisadi siyasət sahibkarlığın inkişafının sürətləndirilməsinə, ölkənin sosial-iqtisadi problemlərinin həllində sahibkarlığın rolunun artırılmasına, bu istiqamətdə dövlət qayğısının və ən əsası mövcud potensialın reallaşdırılmasına yönəlir. Sumqayıt şəhərində fəaliyyət göstərən Qayalı Marketlər şəbəkəsi də dövlətin sahibkarlığa göstərdiyi diqqət və qayğıdan bəhrələnir. Onuncu mikroyon ərazisində yerləşən Qayalı Marketdə baharın gəlişi ilə əlaqədar olaraq kampaniyalara başlanılıb. Sumqayıt şəhər 10-cu mikroyonunda yerləşən Qayalı Market baharın ilk gəlişi ilə əlaqədar olaraq mart ayının 1-i, 2-si, 3-ü endirimlər, bağlamalar, 2+1, 1+1 kampaniyaları ilə müştərilərə təqdim olunacaq. Baharın ilk gəlişi ilə əlaqədar olaraq kampaniyalarımız davam edəcək. Novruz bayramımız var, çərşənbələrimiz var. Keyfiyyətli qida və qeyri-qida məhsullarını siz buradan əldə edə bilərsiniz. Sakinlər də marketin fəaliyyətindən razılıqlarını bildiriblər. Qayalı 10-cu mikroyondan. Həmişə gəlib buradan alış-veriş edirik. Burada hər şey ucuzluqdur, mallar, hər şey təzə. Burada kampaniyalar daha boldu. Qayalın rəhbərliyinə öz təşəkkürümüzü bildirir ki, belə bir market açıb, bizim kimi müştərilərin istifadəsinə verib. Qeyd edək ki, marketdəki kampaniyalar mütəmadi olaraq davam etdiriləcək. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.